Ya Allah, YouTube kanalımın izləyiciləri, salam aleykum. Paket kupça ilə həyət evi çıxıb. 3 otaq, 3 sot torpağın içində. Sənədi yenə deyirəm, paket kupçadır. Mehtabat sovxoz tərəf gedir. O buralar. Keçək evin həyətini, evin həyətini də göstərim sizə. Baxın dostlar. 3 sot torpağın içində. Yerdən kürsülü qoşadaş. Həyətdə burada əkin yerlərdə biraz ot basıb. Yəni baxın burada su bulaq yeri də var. Əkinlərdəki, yəni əkə bilərsiniz. Baxın dostlar. Bax belə bir evdir. Balkonlu, yerdən kürsülü qoşadaşdır. Qiyməti də çox ucuz əziz dostlar. Qiymətini deyirəm sizə. Qiyməti 88 min manatdır. Nağd alıcıya qiymətdə endirim olunacaq. Deməli, koridor gördüyünüz kimi. Bir də ki, səhv eləmirəmsə, baxın. Hə, koridorla hamam tualet istipoldur. Hamam tualetin aksesuarları var. Yerindədir, baxın. Görürsünüz. Yerindədir. Burada bir yataq otağıdır. Burada ikinci yataq otağıdır. Baxın, bu belə bir yataq otağıdır. Bura evimizin zal hissəsidir. 2 dənə pəncərə var zalda. Burada evimizin mətbəxidir. Mətbəxi də böyükdür. Baxın. Bax belə. Deməli, evimiz yerləşir Mehtabat sovxoz yolunda. Belə sənədlə sizə desəm, sənədlə. Digah gedir. Sənəddə digah yazılıb. Amma bura hamının dilində desək, Mehtabat sovxoz yolu gedir. Baxın, bax belə bir evdir. Bir daha göstərim. Əlaqə saxlayarsınız inşallah. Qiymət 88 min paket kupça.